Bugün Azərbaycanda bilik günüdür. İlk dərslər ibtidai siniflərdə Vətənim Azərbaycan, 5-9-cu siniflərdə Dövlət rəmzləri, müstəqilliyimizin simvolu, 10-11-ci siniflərdə Azərbaycan Xalq Cümhuriyyəti, dövlətçiliyimizin bayraqdarı mövzularına həsr olunub. Təhsil Naziri Ceyhun Bayramov 2018-2019-cu tədris ilində bilik gününün qeyd olunması və ilk dərs günləri haqqında imzaladığı əmrə əsasən 6 günlük tədris həftəsi tətbiq olunan məktəb və siniflərdə dərslər sentyabrın 15-də başlayıb. 5 günlük tədris həftəsi tətbiq olunan məktəb və sinifləri isə sentyabrın 17-sində açılacaq. Qeyd edək ki, yeni tədris ilində ölkə üzrə 165.780 şagird 1-ci sinifdə təhsil alacaq. Sevinirsən mi məktəbə gəlməyə? Çox sevinirəm. Niyə sevinirsən? Gəlmək üçün də yaxşıdır. Hərfləri öyrənəcəm. Başqa nə edəcəksən? Başqa yazı yazacaq. Mən də istəyirəm ki, xallar qazanım, 5 alam. Medal qazanım. Yazı yazacam, oxuyacam, şey qazanım.